Əziz dostlar, sabahınız xeyir. Bugün aprelin 24-də həm də gənclərin beynəlxalq həmrəylik günüdür. Və biz də bilirsiniz ki, ölkəsindən, milliyyətindən, irqindən asılı olmayaraq ölkəmizə təhsil alan gəncləri, tələbələri mütəmadi olaraq efirimizə dəvət edirik və onlarla əla bir söhbət edirik. Bu dəfə də bizim xarici tələbələr studiyamızdadır. Hmm. Kimlərdir onlar? Çox maraqlı qonaqlarımız var, əziz tamaşaçılarımız. Onlardan biri Kolumbiyadan olan Nicole Albarracin, daha sonra Butandan olan Pena Lama və bizim əməkdaşımız olan... İctimaidan olan Cavid Abbasov. Cavid və bizim belə deyək qonaqlarımız, hoş gəlmisiniz. Salam. Salam. və biz istəyərdik elə zəhmət olmasa Cavid sizi tərcümə edəsiniz. Mənə çox maraqlıdır ki, necə oldu ki, məhz bu hər iki xanım da Azərbaycanda təhsil almağı seçdilər. Tibb universitetinin tələbələridirlər bu arada deyək tamaşaçılara. Aha. How did you choose our country to study in Azerbaijan? We got, like, both of us, we got a scholarship. That's how we ended up here. Yeah, it's granted by the government, so in association with our national governments. Bəli, bizim milli hökumətlərimiz tərəfindən həyata keçirilən təhsil proqramları çərçivəsində, yəni bizə burada təhsil almaq qismət oldu. Nə gözəl. Maraqlıdır, bu xanımlar Azərbaycana təhsil üçün gəlməmişdən əvvəl, ümumiyyətlə, Azərbaycanla bağlı cavi təsəvvürlər var idimi? Ümumiyyətlə, Azərbaycanda bilmirəm, bəlkə də ondan əvvəldə olmuşdularmı? How did your impression change? Just have you been before your study in Azerbaijan or before you have been there? Or your life changed after coming here? It was the first time we came here, but of course, since before coming here and after, there is a lot of change. You're more open to new cultures and also you learn to appreciate the country that is very beautiful. Bu ilk dəfədir bura səfərimizdir, amma təbii ki, bura gəlməmişdən əvvəl bizdə olan məlumatlarla bura gələndən sonra bizdə yaranan təəssüratlar haqqında arasında çox böyük fərq oldu. Yəni, bu fərq özünü çox müsbət cəhətdən göstərdi. Yəni, biz belə deyək, düşündüyümüzdən daha çox şeylər qazandıq. Nə qəşəmək? Mən hal-hazırda baxıram Pema'nın əynindəki qiymi, bildiyimə görə milli qiymidir. O haqqında danışa bilərmi? Your dress, Pema, we think that that's your national dress. Can you speak something about it? Okay, this is my national dress and this one is known as Kira. This one is Kira. Kira. And this white is known as Onju. You say Onju. Onju? Yeah, Onju. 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 And this one, it's Tego. We say Tego, yeah. This one we wear like, we wear mostly in the country. But like, what about the symbols? Rəmzlər haqqında? This one is just a normal, like, it's a brooch where you pin the Tego and Onju together. Yeah, like we have to pin it together, so that's why it's for pinning the Tego and Onju together. And this one is my brooch, like, it's my parents? Yeah, no, it's my king and queen. Əynimdəki qeyin həqiqətən bizim milli qeyimimizdə adı Kira adlanır. Qolumdakı ağ hissə deməli Honju adlanır, göy hissə isə Tego adlanır. Və bu qeyimi biz gündəli həyatımızda qeyirik. Yaxamdakı sancaq da bu qeyimin bir hissəsidir. Hətta deyərdim ki, sinəmdəki sancaq da qeyimin bir hissəsidir və həmin sancaqda bizim kraliçamız və kralımız təsvir olunur. Yəni, kraliçə kralı olmasa o qeyinə bilməsə o qeyimin belə. You cannot wear it if unless you have your king and queen there. It's a respect. We respect him deeply, so that's why. Like whenever we wear our national dress or either like we wear our uniform, we have to we keep this one. Bəli, milli geyimimizin geyilməsinin bir xüsusiyyəti də ondan ibarət ki, biz bunu geyinməklə öz kralımıza və kraliçamıza öz ehtiramımızı ifadə edirik. Üzərində şəkil olanda bu ehtiram daha da qüvvətli olur demək ki. Yes, this respect is stronger when you have your there for turning. Cavid, az öncə Nicole danışanda belə bir ifadə işlətdi ki, gələndən sonra təsəvvürlərimiz daha yaxşıya doğru dəyişdi. İstərdi ki, Pema davam etsin bu fikirə və danışsın. Məsələn, neçə ildir yeri gəlmişkən onlar Azərbaycanda təhsil alırlar?
və nə kimi bir təsirata malikdirlər? Onların dilindən biz ölkəmizi tanımaq istəyirik. Yəqin ki, danışırlar öz həmvətənləri ilə, onlar soruşurlar ki, necə bir yerdir, necə bir yerdir? Yəni, ən çox nə diqqətlərini çəkdi, burada onların ən çox nə təəccübünə səbəb oldu, nə xoşlarına gəldi? You said that your impressions after coming here changed than it was before, and we'd like to know how your impressions changed and what attracted you, what positive things you can say to your comrades and your native comrades, that why did you like it, for which features you liked this country? So before coming here, like we barely listen about Azerbaijan. It's not very known country. But before, I expect that it won't be as developed as I saw now. It is very developed, and it's a country that continually gets to get new technology and new stuff. And I like a lot the architecture. I think that was something that attracted me a lot. Yes. Bura yəni gəlməmişdən məlumatlarımız bir o qədər də çox deyildi, amma biz bura gələndən sonra bu ölkənin necə inkişaf etmiş bir ölkə olduğunu, yeni texnologiyaların necə uğurla tətbiq olunduğunun şahidi olduq. Bu məni cəlb edən əsas xüsusiyyətlərdən biri bunlar ibarətdir. Eyni zamanda sizin memarlıq abidələriniz mənim çox xoşuma gəlir və məndə əsas təəssürat yaradan amillərdən biri budur. Bəs PEMA-da konkret məsələn? What about you? For me, my impression also changed, because before coming here, I thought that this is a Muslim country, so I thought that it will restrict like your freedom, like what you want to do, you won't be able to get it. But then after coming here, I felt like this country, they gives freedom to their own people, and they're respecting their own people so much. So I feel like it is my mindset is changed into a better one right now. Bura gəlməmişdən əvvəl, yəni biz Azərbaycan haqqında məlumat alıb bilirdik ki, bu müsəlman ölkəsi, İslam ölkəsidir və düşünürdük ki, müəyyən İslam ölkəsi olduğuna görə müəyyən burada məhdudiyyətlər var və bizim həyatımızda da müəyyən məhdudiyyətlərlə üzləşəcəyik. Amma bura gələndən sonra tam əksinə oldu və biz burada yəni insanların məhdudiyyətlərə yox, əksinə daha azadlığa yönümlü olduğunu biz gördük. Və bu da mənim bu ölkə haqqında təəssüratlarımı daha yaxşıya doğru dəyişdi. Cavid, soruşa bilərsinizmi ki, onların Azərbaycanlı dostları varmı və ümumiyyətlə, onlar bir xarici vətəndaş kimi bizim ölkəmizdə insanlarımızı tanıyanda, insanlarımız onlarda hansı xarakterdə, hansı təfəkkürdə olan bir insan belə deyək, fikri yaradırlar? Do you have already your friends here? And how your impressions regarding our people, just for example, their futures, their soul and so on, which are the impressions presented you by our people? We met some Azeri friends, because right now I'm staying with one of the Azeri girls. She's my roommate. And they are good, they are respectful, and then when they also share about their cultures, how it is celebrated, what is it, and they are really friendly. I love them. And you? For me, since I was in the plane, I wasn't even in Azerbaijan, and they were already welcoming me. All the people that was in the plane was always trying to help me, trying to understand the language, of course. So everyone here is very kind and very respectful as well. Bəli, Pema'nın dediyinə görə o hal-hazırda, yəni onun otaq yoldaşı da, qaldığı evdə otaq yoldaşı da Azərbaycanlı xanımdır. Yəni onun timsalında, yəni bizim nə dərəcədə belə qonaqpərvər və xoş niyyətli olduğumuz... Sağ olsun o xanım ki, çox böyük təsirat yaradır. Yəni haqlı olaraq xanım da gözəl. Onda təsirat yaranır və eyni zamanda onu bizim mədəniyyətimizlə, bəzi qeyd etdiyimiz müəyyən adətlərlə onu tanış eləyir. Nikolun sözlərinə görə isə o bu təəssüratları artıq təyyarədən düşəndən sonra aldı. Çünki o ehtiramla ki, onu burada qarşıladılar, o rəhmənvəli ilə qarşıladılar. Yəni, bu xoş təəssürat ona artıq təyyarədən düşən kimi dərhal onda yarandı. Bax, o konkret nümunələr versək də, adətləri ilə bağlı, hansı adətlər onların çox böyük diqqətini çəkib, yeməklərimizlə bağlı nə deyə bilərlər, ən çox Azərbaycan mətbəxində ağız dadlarına uyğun hansı yemək və yaxud da təcrübələndirilmək onlar yemək hansılar olub. As regards our customs, our traditions, which customs or traditions attracted you more? Or, for example, maybe our foods, our meals, our dishes, you tasted and say that it can give you a good impression.
Yeah, there is a lot of food, and Novruz is also a very traditional, is very good. I love baklava, Azeri baklava. It's really you? Nice. I will like for me also like there's a celebration like where you where the children they keep their hat in front and then the elders they put chocolates like knocking the door. That that tradition is very good. Like I like that. Then like for food, yeah, kebab is good. Yeah, bəli. Xüsusən bu ənənələr məsələsinə gəldikdə, mən bu ənənələri Novruz bayramında daha çox hiss elədim və onda başa düşdüm ki, Azərbaycan paxlavasını çox sevirəm. Bəli, bu Nikolun sözləri idi. Femanın sözləri isə ondan ibarətdir ki, adətlərə gəldikdə elə mən də elə onu bayramlarda gördüm. Yəni uşaqların gedib papaq atmağı və papağın içərisində içində gördüyü o hədiyyələri onda onlarda yaratdığı təsir. Özü atıb? Özü. Did you put your jacket cap on no, the floor? No, I didn't because I'm living in a hostel, so we can't, we are not, like the children, they rarely come inside our dormitory, so our dormitory is very strict, so they don't allow someone to come inside. Bəli, mən çünki özüm yataqxanada yaşadığıma, tələbə yataqxanasında yaşadığıma görə o atmaq üçün elə bir şərait yoxdur, amma bizim ətrafımızda yəni gördüm ki, məsəl üçün uşaqlar atırlar, elə mən də ona baxıb onun təsiratlarını yaşayırdım. Nə gözəl. Və eyni zamanda kebabı çox sevirəm. Yəni bunu artıq biz neçə-neçə xarici qonağımızdan olsun, tələbədən olsun soruşmuşuq. Mütləq şirniyyatlardan paxlava yeməklərindən kebabın adı çəkilir. We have asked from all our guests, foreign guests, and as regards the sweets, they call paxlava, as regards the dishes, they call kebab. Cəlil, son olaraq bundan sonraki planları haqqında bilmək istəyərdik bu qızların. Yəni, təhsillərini bitirdikdən sonra nədir onların planları, öz ölkələrində qayıdıb işləyəcəklər, yoxsa belə bir ehtimal, fikir varmı ki, təxmin varmı ki, onlar qalsınlar, elə burada yaşasınlar? Subaydılar, bir də gördünüz, bir Azərbaycanlı oğlan, yəqin ki, subaydılar, namizətdə oldu. Həm də öyrənmiş olaq. Həm də işimizi də. As regards your plans after your education, whether you plan to return to your country or maybe you have some plans to stay here, work here or marry here if you are single? Are you single? Kırmızı leğenimi sevriledim size. Yeah, we will belt the red belt on your waist. Regarding our studies, still not decide, but maybe I'm seeing that the country is developing and that the opportunities are good, so maybe in the future I will take the opportunity. And you? For me also, like, this country is the one where my foundation is rooted, so I feel like I should do something for the country as well. And then, like, about this staying here or going to going back to my country, firstly, I have to go back to my country because we have a contract signed there, so we must go. Then, like, after that, I might try back here, like, if I happen to know the language of this country. Because, first of all, we need to, in order to have a communication, you need to know the language. So, I will learn the language, then only I will decide whether to stay here or to go back. Deməli, Nikolun sözlərinə görə o hələ burada qalmaq, yaxud getmək barədə hələ elə bir planları yoxdur. Amma ölkəmizin necə sürətlə inkişaf etməsi yönümündə o düşünür ki, təhsil aldıqdan sonra burada qalmağı istisna deyil. Hələ bu barədə fikirləşəcək, hələ bu barədə planları yoxdur. Pema isə deyir ki, mənim orada təhsil müqaviləm olduğuna görə mən istənilən halda öz ölkəmə qayıtmaq məcburiyyətindəyəm. Amma ki, belə düşünürəm ki, əgər bu müddət ərzində mən Azərbaycan dilini öyrənə bilsəm, yəni tam surətdə uyğunlaşa bilsəm, təbii ki, mən bura müqavilə imzalandı, müqavilə müddəti bitdikdən sonra bura qayıdıb burada çalışmağa çox sevindim. Amma əsas suala cavab vermədilər, amma nə isə, keçək. Yox, Niko qızardı biraz, yəni, nəsə, o elə bilə. Demək, qalanı oxşur, Niko qalanı oxşur, deyəsən. Pemanı tam deyə bilmərəm, Niko deyəsən, bizim gəlin olacaq.
They say whether you will be here and marry here. Aziz dostlar, nəzərinizə çatdıraq ki, bizim efirimizin qonaqları xaricdən gələn, xaricdən yaşayan, amma eyni zamanda ölkəmizə gəlib təhsil alan xarici tələbələr, xarici vətəndaşlar, Kolombiyadan olan Nicole Albarracin, eyni zamanda da Butandan olan Pema Lama və İctimai Televiziyanın əməkdaşı bizim kolleqamız, həmkarımız Cavid Abbasov idi. Cavid, sizə də təşəkkür edirik. Belə sinxron şəkildə tez-tez hamısını tərcümə edirik. Az əvvəl söhbətə başlayanda həmkarıma deyirəm ki, Cavidə bax biz deyirəm tamamilə başqa sual yazmışıq. Cavid hazırdır artıq. Hansı da sualı harda da başlasaq bir dəqiqəyə bizə tərcümə edəcək. Sağ olun. Təşəkkür edirik.